Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir. Masazır qəsəbəsində yeni tikilmiş təzə bir mənzilimiz çıxıb satışa. Mənzilimiz 60 kvadratdır, 5 daş kürsülü bu həyət hissəsidir. Mənzilimizin giriş hissəsidir bu. Bu mətbəximiz. Bu hamam otağıdır. Üzürlü sönən işığı yanmır. Lampiskası yoxdur. Bu yataq otağı. Mənzilimizdə qaz, su, işıq, internet daimidir. Yola yaxın. 6 nömrəli məktəbə yaxın Masazırdan. Bu da qonaq otağıdır. Çox gözəl, keyfiyyətli təmin olub, qubçalıdır. Gir yaşa, qiyməti 36.000. Marşrut xəttin üstüdür, 569 marşrut. Düz evin qabağından gedir. Bu da həyətimizdir, mənzilimizin həyəti yanası. Abunə olmağı yaddan çıxarmayın. Əli Əmlak. Hörmətli izləyicilər, təşəkkürlər.